Bir hədis İmam Rıza əleyhissalamdan təbərrük kimi qeyd edirəm. Qısa hədisdir, elə mövzumuza da aid ola bilər. Çünki biz hələ günahdan tövbə eləməyi bacarmırıq. Biz gərək günahlardan tövbə eləməyi bacaraq ki, sonra gedək yaxşı işlərimizdən tövbə eləyək. Ona görə də hədis bu barədədir. Buyurur ki, Ət-taibu minəz-zəmb kəmən lə zəmbələh. Bütün günahkarlara müjdədir bu hədis. İmam Rıza'nın hədiyəsidir. Ət-taibu minəz-zəmb kəmən lə zəmbələh. Deyir, buyurur ki, günahdan tövbə eləyən elə bil ki, heç günah eləməyib. Allahın rəhməti budur. Bütün günahkarlar geçsin, desin ki, üzr istəyirəm, bağışla. Allah deyir, eləmisən, eləməmiş ol, görməmişəm. Vəssalam. Və bir dənə qiyamətdə daş tapılmaz ki, onun əleyhinə danışsın. Yoxdur, itdi əməl. Eləməyib. Eləməyib. Bu, bayram üçün ən gözəl müjdə ola bilər, günahkar insanlar üçün. Elə bugün gedək İmam Rıza'nın qapısına, Allaha vasitə eləyək, deyək ki, mən çox günah eləmişəm. Amma demişsizsə, üzrxahlıq tövbədir, peşmançılıq tövbədir. Mən gəlmişəm, deyirəm, peşmanam, eləmişəm, peşmanam. Bugün səni elə eləsin ki, sən elə bil ki, heç nə eləməmsən, günah eləməmsən. Bunu eləyəcək Allah, mütləq eləyəcək. Vacib deyil, Qədir gecəsi olsun, Aşura gecəsi olsun. Hər gün, hər saat bu işi görür. Hər gün, hər saat bu işi Allah görür. Kim gedib Allahın qapısına elə bugün Mövlud günündə istiğfar eləsə, çəkilsə bir gürşədə, küncdə desə ki, ilahi, mən çox səhvlər, xətalar, günahlar eləmişəm. Bəzilərini bilirəm, bəzilərini heç bilmirəm. Mən üzr istəyirəm, bağışla məni. Bağışla, mütləq bağışlayacaq. Bağışlayacaq yox, bağışlayacaq, qaytaracaq səni günahsız vəziyyətə. Heç elə bilirsin, eləməmsən. Hətta bəzi Quranda buyurur, Quranda deməsəydi, inanmazdıq. Pislikləri yaxşılığa da çevirəcək. Mən bu yaxında Allah qabağıma çıxartdı, çox ümidləndim. Bir Arifin sözüdür. Bilməm, deyəsən, keçən dəfə dedim, yaddaşım da biraz zəifləyib. Deyəsən, keçən dəfələrdə dedim. O kitabında yazır ki, insan üçün bir xəlvət hal ola bilər. Bir xəlvət hal ola bilər. Ki, insan gedər səcdəyə, üzrxahlıq eləyər və buyurur ki, məsələn, elədiyi günahların, günah içində keçən ömrünün hamısının kompensasiyası ola bilər. Yəni, nə mənada? Məsələn, bir adam 50 il günah içində yaşayıb, bir dənə hal gəlir ona, üzr istəyir, elə bil ki, 50 ilin hər saniyəsini ibadət və itaət halında keçirdi. Allah bunu eləməyə qadir. Yəni, kompensasiya elədi, tam itkilərimin hamısını qaytardı. Yəni, mənim bu sözümün üstündən keçməyin, düşünün nə deməkdir bu. Bir adam dəridən, qabıqdan çıxır ki, Allahın qabağında xalis əməllər eləsin, fədakar. Bir adam da günah eləyir. Amma Allah bəzən lütf eləyir bəzi günahkarlara ki, elə bir hal yaradır ki, gedir, üzr istəyir. Deyir, bunu böyük adam deyir, çox böyük adam sözüdür bu. Çox böyük adamın sözüdür. Deyir ki, bəzən üzrxahlıq eləyə bilər. Allah kompensasiya eləyər, cobran eləyər, qaytarar. Yəni, elə bil ki, heç nə eləməyib, heç. Elə bil ki, məsələn, indiyə qədər hər dəqiqəsi ibadətdə, itaətdə keçib. Bu halı bugün İmam Rıza vasitəsi ilə Allahdan istəyək. Doğrudan da Rauf imamdır, mehriban imamdır. Bütün imamlar, hamısı mən keçən dəfələrdə demişəm, mehribandır. Mehriban olmayan imam yoxdur. Hamısı mehribandır. Biri-birindən mehribandır. Ona amma İmam-ı Rauf deməklərinin bir mənası da budur ki, hamı Məşəd ziyarətində çox adamlar artıq olub da, Məşədə gedəndə onun hərəminin xüsusi bir gözəlliyi bundadır ki, bunu hamı təsdiq eləyə bilər ki, içəri daxil olursan, görürsən ki, sən kimsə bağrına basıb, kimsə ağuşuna alıb. Orada bir o hərarəti, mehribanlığı hissidir. Bunu Əllamə Təbəətəbai də deyir. Deyir ki, İmam Rıza'nın rəhməti hiss olunan dərəcədədir. Hissidir. Dərhal özünü hiss elətdirir. Bizim həsrətimiz günü-gündən çoxalır. Çünki biz bu yaxın hesab elədiyimiz, sadə hesab elədiyimiz İmam Rıza ziyarətindən görürsünüz ki, məhrum olmuş. Deyir, nədir, Məşəddə də gedərəm. Deməli, belə deyilmiş. Deməli, Məşəddə də gedərəm, belə deyilmiş. Deməli, olur ki, imkanın da olur, ziyarətgah da yaxında, amma gedə bilmirsən. Bu böyük bir, ən böyük narahatlıqlarımızdan biri budur ki, biz o məkanlardan məhrum olmuşuq. Bu bizim üçün ən böyük cəzalardan biridir. Amma ümid edirəm ki, onlar çağırsın, dəvət eləsin. Mən bunu İmam Rıza'nın hərəmində də danışmışam, elə bu il ziyarətdə olanda, keçən il.
danışdım və məsciddə də çox danışmışam bunu. Elə bunu danışım, sözümü tamamlayım. Çox eşitmişsiniz bu sözü, amma indi eşitməyənlər də var. Yəqin ki, onlar üçün də yenidən xatırlayım. Bir insandır, deyir ki, nəzir demişdim ki, məsələn, falan hacətim yerinə yetsin. Məsələn, ili yadımdan çıxıb da mənim, məsələn, deyir, 18 il deyəsən, məsələn, xanım Zəhranın yaşının ehtimalı da bir 18 ildir axı. Buna mı, nə üçünsə, məsələn, 18 il, məsələn, hər il Məşhəd ziyarətinə gedəcəm. Özü də deyir, Avropada yaşayır, həkimdir, yüksək ixtisaslı, peşəkar həkimdir. Oradan hər il Novruz bayramında deyir, bilet alır, gedir İmam Rızanın ziyarətinə. 18 il dalbadal nəzirlərini yerinə yetirir. Deyir, məsələn, 19-cu ildir, nəzirim bitib, fikrim yoxdur da bu il gedim. Fikrim yoxdur, elə həmin vaxt həmişə gedirdim ziyarətə, deyir. Şimdi bu ildə getməyəcəm, nəzirim tamamlanıb. Yatdım, yuxuda İmam Rızanı gördüm. Gördüm ki, oturub, baxır mənim yollarıma, məni gözləyir. Deyir, həsrətlə mənə baxdı, dedi ki, bu il gəlməyəcəksən, məndən soruşdu. Deyir, mən elə bunu eşitdim, yuxudan oyandım, ağlaya-ağlaya ki, sən məni gözləyirsən deməli. Biz elə bilirik ki, biz gedirik ziyarətə, sən demə, onun ürəyi bizim üçün darıxır. Biz ona nə qədər məhəbbət göstərsək də, heç nə göstərməmişik, onun məhəbbətidir bizə, onun məhəbbətidir. Bunu yuxu vasitə, bir adam deyə, bu yuxu boş sözdür. Adam var da deyir, yuxuda danışırlar. Yuxunu qoysuq qırağa, bunu elə hədislərə baxsaq, eyni şey deyir bizə, eyni şey deyir. Eyni şey deyir ki, hər dəfə ürəyi darıxır çağırır. Hər dəfə gözləyir hər birimizi, şəxsən səni, məni, digərini. Gözləyir ki, gələsən və gedəndə də sevinir. Buna inanmaq lazımdır. İnanmaq lazımdır ki, biz gedəndə ki, Allah, Məşədə gedirəm, Kərbəlaya gedirəm, nə qədər seviniriksə, bilin ki, o qəbirlərin sahibləri bizdən çox sevinir ki, filan kəs mənim ziyarətimə gəlir. Vallahi ki, belədir. İmam Rızanın ad günündə, cümə günündə and içirəm. Kim bunu inanmasa imaməti tanımayıb. Bəli, onlar bizim onların ziyarətinə getməyimizə, onların qapısına getməyimizə bizdən daha çox sevinirlər, bizi daha çox arzulayırlar. Çünki biz orada xoşbəxt oluruq. Onların da dərdi səri bizim xoşbəxtliyimizdir, bizim xoşbəxtliyə çatmağımızdır. Allah bu qapıdan bizi ayırmasın. Onun ziyarətinə gedən adamlar, Ayətullah Şeyx Əbdülkərim Hayri yuxuda gördü onu, qəbrinin əvvəl gecəsi idi. Dedi, məsələn, 17 dəfə məsələn, İmam Rızanın ziyarətinə getmişəmsə, qəbrə qoyandan mən 17 dəfə gəlib elə indi. Hələ qiyamət falan başqa. Elə qəbrə qoyandan neçə dəfə ziyarətinə getmişdim, o qədər gəlib gedib başımın üstünə. Gəlib məni mələklərə tapşırıb. Yəni bizi də inşallah sahibsiz qoymayacaqlar qiyamətdə. Allah dünyada onların ziyarətindən, qiyamət günü şəfaətindən bizi binəsib eləməsin inşallah.